Ana, yenə qızının gözləri yaşlı, yenə ürəyini dərd parçalayır. Bilmirəm kiminlə dərdləşim axı. Taley yollarımı hey qayçılayır. Bala həsrəti ilə yanır bu qəlbim. Elçinim nəfəssiz qoydu balanı. Anam da, balam da köçdü dünyadan. Ah çəkim ahımla yaxım dünyanı. İçimi göynədir udduğum nəfəs. Hər nəfəs gözümdən yaş tək tökülür. Balamı məzarda gördüyüm hər an, bütün xəyallarım bir-bir sökülür. Gəl ana, gəl yenə sığınım sənə. Dərd çəkən balanı ovut nə olar? Qızın bu dünyada yaman tək qalıb. Gəl yanan qəlbimi soyut nə olar? Əllərin saçımı oxşasın yenə. Bir gecə unudum. Nədir qüssə, qəm? Qayıt bu dünyadan şikayətim var. Qayıt taleyimdən silinsin bu nəm. Qayıt taleyimdən silinsin bu nəm.